Apartçı Rövşana Ağasəfqızı kimdir? Gəlin yaxından tanıyaq. Bu kimi məlumatlar üçün kanalımıza abunə olmağı unutmayın. Rövşana Ağasəfqızı 6 may 1979-cu ildə anadan olmuşdur. Azərbaycan telejurnalisti, filologiya elmləri namizədidir. Bakı Dövlət Universitetinin Jurnalistika fakültəsini bitirmişdir. 2009-cu ildə Ayna telekanalında fəaliyyətə başlayıb O qadın problemlərinə yönəlik incə maraqlar verlişinə aparmışdır. 2009-cu il sentyabrın 19-da Rövşənə Ağasəf qızı bu layihə ilə ilk dəfə Aynəsinin efirinə çıxış edib. O 2013-cü ildə Təkamül və İntegrasiya İctimai Birliyinin mətbuatının dostluq mükafatına layiq görülmüşdür. Aynə televiziyasında Kamran Həsəndi ilə birlikdə Bazar səhər verlişinə aparmışdır. Azərbaycan Beynəlxalq Universiteti Bağlanına qədər Jurnalistika fakültəsində dərsdə yirdi. Rövşana Ağasəfqızı 2013-cü ildə Təkamül və İntegrasiya İctimai Birliyinin Mətbuatın Dostu mükafatına layiq görülüb. 22 iyul 2015-ci ildə Aparıcı Həsənbəy Zərdabi mükafatına layiq görülüb, təltif edilib. Atası Ağasəf Səlimov uzun illər Daxili İşlər Nazirliyində müxtəlif vəzifələrdə çalışıb və təqaüdçü parkovnik olub 13 dekabr 2013-cü ildə kəskin ürək çatışmazlığından vəfat edib